Videoya keçməzdən əlbək kanala abone olmağı və videonu bəyənməyi unutmayın. Ermənistan mediası Moskva görüşü ilə bağlı diqqət çəkən iddia irəli sürüb. Yeni Sabah az xəbər verir ki, Raparak nəşrinin yaydığı məlumata görə bugün Azərbaycan və Ermənistan dövlət başçılarının Rusiyanın paytaxtında keçiriləcək görüşündə ərazi bütövlüyünün tanınması ilə bağlı protokol imzalanacaq. Rəsmi dairələrdə qarşılıqlı ərazi bütövlüyünün tanınması ilə bağlı protokolun imzalanmasını istisna etmirlər. Üstəlik, əmindirlər ki, bu artıq imzalanıb, sadəcə olaraq sənədin ictimailəşdirilməsi üçün düzgün yer və məkan seçmək qalır. Nəşi bildirib. Sözü gedən sənədin detalları barədə məlumat verilməyib. Qeyd edək ki, bugün Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistan Başnaziri Nikol Paşinyan arasında üçtərəfli görüş keçiriləcək. Tərəflər Moskvada bir araya gələcəklər. Liderlərin görüşündə sülh prosesi əsas müzakirə mövzusu olacaq. Onu da bildirək ki, Ermənistanın başnaziri bu yaxınlarda keçirdiyi mətbuat konfransında Azərbaycanın ərazi bütövlüyünü rəsmən tanıdıqlarını bəyan edib. Paşinyan Ermənistanın tanıdığı 86.600 kvadrat kilometr Azərbaycan ərazisinə Qarabağ və anklavların da daxil olduğunu bildirib. Əgər biz Azərbaycanla bir-birimizi düzgün başa düşürüksə, o zaman Ermənistan qeyd olunan sərhədlər çərçivəsində Azərbaycanın ərazi bütövlüyünü, Bakı isə Ermənistanın 29.8000 kvadrat kilometr ərazi bütövlüyünü tanıyır. Paşinyan ölkə gündəmini silkələyən açıqlamasında deyib.